4 yaşında balamız bizə pənah gətirib, öz atası, ikinci Qarabağ veteranımız, müharibə veteranımız, Satıb Gümrah qardaşımızın oğlu olaraq, amma qızı olaraq bu dəfə anası ilə gəlib, deyil mi? Anası ilə gəlib, mən Gümrah qardaşı buradan salamlayıram və anası ilə qızımızı bura dəvət edirəm. Narınç xanım bilir ki, ay alıb, nə tez tortumuz falan gəlib. Sən sağalanda nə ilə gələsən bura, bala? Gəl, özü də bizlə bərabər əl çalır. Niha, gəl. Alqışlayın, onu möhkəm alqışlayın. Bu onun xoşuna gəlib, möhkəm-möhkəm alqışlayırıq. Xoş gəlmişsiniz. Nə tez, maşallah. İndidən deyirsiniz ki, sağalanda da, Narınç xan, bu sizə gəlib. Bir yerdə yəri, inşallah. Mən istəyirəm bir müraciətimizi izləyək, daha sonra ana danışsın. Hara getdi Nihan? Nihanın kimdənsə xoşu gəlib orada. Hə, getdi Günə xalasının yanına. Hə, davam edək. Biz sürjeti verin zəhmət olmasa. Mən Satıb Gümrah, Saatlı Nihanın atasıyam. Bu uşağın 4 yaşı var, heç yerə aparmaq olmur. Yəni, problemli uşaqdır, əməliyyatda olmur. Çox dəcəldir, nitkirliyi var, hiperaktifliyi var. Narınç xanımdan xahiş edirik ki, bizim uşağımızın sağalmasına köməklik göstərəlim. Mama, ha? Mama. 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 Gəl. Və eyb yox, əsas odur aktivdir. Sadəcə bəlkə də hiperaktivdir. Bəlkə də Narınç xanım danışa bilmədiyi üçün, o rahatlığı olmadığı üçün bütün enerjisini hərəkətlərinə verir, ona görə belə görsənir. Bədən dilində. Hiperaktivlik. Salam, gəl. Gəl, gəl. Gözəl qızım. Sakitləşdi. Nihan balamızın, yəqin ki, bu beta dalğalarını görürsünüz nə vəziyyətdədir. Sən, sən, sən. Başı maşallah qıpqırmızıdır. Maşallah. Yəni, artıq deyə bilmirəm nədir. Maşallah, nədir, Narınç xan? Sadəcə dırnaq ağası demək istəyirəm ki, yəni, bu qədər ağırlaşdırıblar. Yəni, 4 yaş balacadır, baxmaq, yəni, vəziyyəti yaşına görə deyirik, hə, 7 yaşına qədər üstünə düşmək lazımdır, amma kifayət qədər gecikmiş pasiyyətdir. Beta və hay betası çox yüksəkdir, diqqəti çox yayınıqdır. Görürsü, bir dəqiqədə yerində dura bilmir. Diqqət yayınıqlığı olanda uşaqlarda inkişafdan geri qalmalar olur. Evdə də belədir də daim, eləmi? Nə isə dağıdır. Baxçaya qoymuşsunuzmu heç indiyəcə? Əməliyyat olundu deyə baxçaya. Şəkidən mi gəlmişsiniz? Ləhçə öz sözünü deyir. Bütün Şəkiyə salam olsun buradan. Eşq olsun. Qızımızın kifayət qədər hiperaktivliyi çoxdur və buna görə də inkişafdan geri qalır. Biz yoxladıq. Başı, yəni təsəvvür edin, bir yaşlı uşaq səviyyəsindədir. Nitqində inkişaf ləngiyir. Ümumiyyətlə, doğuş travması var əslində. Çox buradan analara da səslənmək istəyirəm ki, asfiksiyası olan, boğulmayla müəyyən bir doğuş travmaları olandır. Uşaqlar xüsusən yoxlanışlardan tez-tez keçməli müdaxilə. Vaxtında o dəstək alınsaydı, uşaq bu vəziyyətə gəlib çıxmazdı. Balam gələn il yaşlıları məktəbə hazırlığa gedəcək. Artıq biz qolumuzu çırmalıyırıq. 6 aylıq bir proqram təyin elədik. Amma maşallah, bir yerdə durmur. Üstünlüyü odur ki, kimsədən də qorxmur, hamıya da yapışır. Bəli. Hamıyla ünsiyyətdə yüksək. Hiperaktiv uşaqlarda, bəli, stop olmadığı üçün, hətta təhlükəli şeylər şqafın başına çıxa bilər, özün pillədən ata bilər, balkondan düşən uşaqların əksəriyyəti hiperaktiv uşaqlardır. Ona görə neurofeedback aparatı ilə qəşəyin diqqətini yığacaq, diqqət protokolu ilə. Çünki diqqəti yığılmasa bu uşağın dilini açmaq mümkün deyil. Logoped psixologa heç getmişsinizmi 4 yaşına qədər? Yox, biraz vaxt getdi, nəsə bir xeyri olmadı deyə saxladıq. Həm də İmkanı dərd etmə. İnşallah, biz Narınç xanımdan xahiş eləyəcəyik. Bu qırmızıları get-gedə yaxınlaşdırmaq lazımdır. Gəl bura, gəl bura. Gəl, qız, gəl. Ay, sağ ol, gəl. Elədir. Və belə izah eləmək istəyirəm. Əgər bizdə çox yüksək olduğu müddətdə müəyyən bir dalğalar, digər dalğalarda labillik, yəni yatmalar olur. Elə düşünün ki, siz Şəkidən bura velosipedlə gəlirsiniz. Biz Şəkidən bura velosipedlə neçə vaxtda gəlib çıxaraq? Yəqin bir gün, gün yarım çəkəcək. Elə düşünün ki, onun beynində
ötürücülük o şəkildədir. Ona görə də siqnal gəlib çatmır ki, uşaq danışa bilsin, diqqətini, qavraması arta bilsin. Bir yaşlı yaş yarımlı uşaq kimidir. Bu uşağı ideal formaya gətirmək mümkündür. Bəli, bir ay müddətində artıq hiperaktivliyi azalacaq, artıq beləcə dəcəllik, davranış pozuntuları olmayacaq. Nitki isə tam formalaşması, gəlib sizə şeir nağıl deməsi üçün mənə 6 ay lazımdır. 6 ay. 6 ay sizi burada saxlayacaq, ona gələcək. Mənim sizə sonsuz inamım var, sonsuz. Amma bugündən etibarən bunları mən özümdə saxlayıram. Əla, bir ədədini. Sizdə də var. Növbəti dəfə gətirirsiniz, mən müqayisə eləyəcəm burada. Yaxşımı? Hər uşaq üçün ayrı-ayırıram, qovluqları qoyuram. Möcüzəvi aparatın möcüzəsini gətirəcəm. Mən möcüzəvi aparatın möcüzə. Düz deyə, aparat möcüzəvidir, vur 2-dir, vur 3-dür, vur 5-dir. Amma mənim üçün möcüzə sizsiniz. Çünki o aparatları doğru istifadə etməyə bacarırsınız. Əsas məsələ budur. Aparat hər yerdə var. Doğru. Və burada nüansı önəmlidir ki, bəzən biz fikirləşir ki, psixoloqa loqopedə gedəcək, düzələcək. Əgər uşağın beyninin tutumu bir kofe fincanı qədərdirsə, sən psixoloqun Amerikadan gəlsin. O bir vedrə su tökə bilərsən, bir kofe stəkanını daşacaq, aldığı qədər. Biz o stəkanını genişləndirməliyik ki, qavramasını. Bunu bir stəkan halında eləməliyəm ki, mən bunun içərisində bir su tökə biləm. Yəni, balaca bir stəkan, bir armudu stəkana tökəcəyimiz su qədərdir. İndi hal-hazırdakı Nihanın beyni. Və biz bu beyin dalğalarını oyadacaq, yaşına uyğun çatdıracaq ki, psixoloqun, loqopedin terapiyasının effekti olsun. Allah, Sənan xan kişiyevə tərəf getdi. Kişilərin arasında isə yaxşı, atasını çox sevir. Nihan atasına çox düşkün olduğuna görə, hər gördüyü kişi də atasını görür, ona görə də dostlaşır. Yox, o birsilərdən tez çıxırdı, onun yanından çəkilmədi. Gəl bura, onun da qızı var, öpərsiniz qızınızı, oğlunuzu, mənim adıma. Atamı xeyla müddətdə Şəkidən gəliblə, bir an yaxındı gözləyirlər. Təşəkkür edirəm, Narınç xanım. Mən burdan bilirəm ki, bax, bir neçə ailə indi evdə oturub, Allah deyir, eynən bizimki. Eynən bizimki, mənim uşağım da belədir, mənim oğlum belədir, mənim qızım belədir. Hamınıza deyirəm, gəlin 6 ay sonra qoy sizin uşağınız da onun nəticəsi ilə bərabər nəticə versin. Təşəkkür edirəm. İnşallah, mən hazır vəziyyətdə 6 ay sonra sizi gözləyirəm. Yaxşı mı qızım? Minnətdaram, sağ olun.